və necə yaşamışdısa, elə də ona sonluq nəsib olur. Son nəfəsində 3 gün ölüm yatağında qalır. Ayşə radiyallahu anh'a deyir ki, o 3 gün ölüm yatağında ancaq la ilahe illallah deyirdi. Ümid edirdi ki, son kəlməsi la ilahe illallah olsa cənnətə girər. Peyğəmbər sallallahu aleyhi və səlləmin öz səhiyyə hədisində nə deyilir? Kimin son kəlməsi la ilahe illallah olsa cənnətə girər. Amma Allah subhanahu teala ona həyatına uyğun son kəlmə seçir ki, o kəlmə ilə geçsin bu dünyadan. Ayşə radiyallahu anh deyir ki, son nəfəsində əllərini qaldırdı, başladı təkrar deməyə. Allahümmə əğfirli, vərhamni, və əlhiqni bir rafiqil ələ. Allahım məni bağışla, mənə rəhmət və məni uca dostlara qovuşdur. Və dünyasını dəyişdi. Fikir verin. Allahın rəsulu baxmayaraq ki, Allah onu seçib, cənnətli olacağını deyib, qəlbini təmizləyib, məsum edib, günahsızdır. Bütün buna baxmayaraq, yenə Allahdan qorxur və Allahdan mərhəmət gözləyir. Biz kimiz? Arxayın olaq deyək ki, biraz namaz qılırıq, biraz oruç tuturuq, biraz sədəqə veririk və salam Allah bizi bağışlayacaq. Biz kimiyik axı? Allahın Rəsulü sallallahu aleyhi ve sellem hər gecə namazında ağlaya-ağlaya Allahdan bağışlanma diləyirdi.